Müğənni Xatirə İslam son günlər geyimlərinə görə tənqid edilib. Bir müddət əvvəl plastik əməliyyatla artıq çəkidən xilas olan sənətçi qatıldığı məclislərdən fotolarını Instagram izləyiciləri ilə bölüşüb. İlk əvvəl izləyiciləri Xatirənin geyindiyi yaşıl parıltılı geyimin qollarını tənqid ediblər. Daha sonra isə ifaçının paylaşdığı videoda sinə dekoltesi qınanılıb. Gəl olaq bir ailə adlı mahnısından görüntü yayımlayan müğənni, bu mahnını həsr edəcəyiniz insanın adının ilk hərfini yazın, şərhini yazıb. İzləyicilər isə ona geyimlərini dəyişməsini məsləhət görüb. Xatirə, Xatirə xanım, gözəl ailən, gül kimi övladın var. Sinənizi açıq qoyanda nə olur ki, bir qadın olaraq mən baxanda utanıram sözlərinə, ailənin sinəyə nə aidiyyatı cavabını verib.